Aparıcı Hacı Nuran Hüseynov Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində gedən döyüşlərdə şəhid olan hərbi qulluqçu Elşad Məmmədovun ailəsinə baş çəkib. Axşamaz xəbər verir ki, o şəhidin övladı və atası ilə fotolarını Instagram səhifəsində paylaşıb. Bəzən həyatımda elə təsadüflər baş verir ki, özüm belə məhəttəl qalıram. Elə hadisələr yaşanır ki, təsirindən uzun müddət özümə gələ bilmirəm. Təsadüfmü, zərurətmü, Tovuzun Ağdam kəndinə gəlib çıxdım. Bu kənddə yılın 12-sində Tovuz sərhədində şəhid olmuş Elşad Dönməzoğlu Məmmədovun evində qonaq oldum. Əslində bu şəhidin evinə baş çəkmək, onun ata-anası ilə görüşmək mənim borcum idi. Bu borc bugün ödənməliymiş. Olduqca mehriban insandırlar. Dönməz kişi ilə Nuriyə ana. Amma gözlərindəki qüssəni, kədəri görməmək üçün kör olmaq lazımdır. Söhbət əsnasında onu da öyrəndim ki, tezliklə bu ürəyi dağlı ata ilə ananın daha bir nəvəsi olacaq. Onları övladlarının ölümü ilə sınağa çəkən Allah o dərdi azacıq da olsa, ovudmaq üçün onlara ikinci nəvəni qismət edəcək deyə Hacı Nuran paylaşımında qeyd edib.